Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya'i vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecmain. Rabbi şirah li sadri ve yessir li emri ve vahlül ukdeten min lisani yefkahu kavli. Aziz kardeşlerim, ben çok şu adam ki Allah subhanahu ve teala bizi bu güzel yerde yığışıb Allah'a zikretməyə müvəffəq edib. Əvvəla hamınıza, eləcə də özümə Allahdan qorxmağa nəsihət edirəm. İkincisi, Allah qorxusunun artması üçün, qəlbinizdə Allah qorxusunun artması üçün sizə nəsihət etmək istəyirəm. Və xüsusilə qeyd edim ki, təqvasız bu həyatda yaşamağın mənası yoxdur. Təqvasız heç bir əməl qəbul olmur. Allah Subhanahu wa Taala Kur'an'da deyir ki: "İnneme yetekabbelullah minel muttaqin." Allah yaxşı əməli ancaq müttəqilərdən qəbul edir. Allahdan qorxanlardan. Allah qorxusu da yoxdursa, əməl qəbul olunur. Və axirət gündə yığılan azuqə o əməllər ki aparacağıq, o əməllər xeyirli olsun deyə, ora aparacağımız əməllər xeyirli olsun deyə o da təqva ilə bağlıdır. Tezavvudu feyni xayra ziyadit təqva deyir Allah Ta'ala. Özünüzlə azuqə götürün. Əbədi həyat üçün. Ən xeyirli azuqə isə təqvadır. Allah qorxusu. Odur ki, təqvanızı artırmağa çalışın. Boş-boş dünyəvi söhbətlər, qeybətlər, kiminsə haqqında olan müzakirələr, və s. bu hamısı qəlbi qaraldan, boş, səmərəsiz vaxtı israf etmək deməkdir. Bunun heç bir faydası yoxdur. Təqvanızı artırmaq üçün isə o qədər yollar öyrədib bizə Peyğəmbər s.ə.v. Quran oxumaqla, namaz qılmaqla, oruz tutmaqla və s. əməllərlə insan təqvasını artıra bilir. Təqvanı artırmağın yollarından biri də, bu haqda danışacağım sizə, ölümü yada salmaqdır. Xüsusilə bu son 2 ildə o qədər əziz dostlarımı itirmişəm mən. Allah onların hamısına rəhmət eləsin. O qədər yaxın dostlarım. İnanıram ki, Allah onların günahlarını bağışlayacaq, onlara cənnəti nəsib eləyəcək. Yerdə qalan insanlara isə istər mömin olsun, istər qeyri-mömin olsun, hamısını xatırlatmaq istəyirəm ki, Quran-ı Kərimdə belə bir ayə var. O gün nə var dövlət, nə oğul uşaq kömək olacaq insana. O gün ancaq və ancaq imanla dolu, təqva ilə dolu, sağlam qəlblə Allahın huzuruna gələn nicat tapacaq. Ona görə qəlbinizi təmizləməyə çalışın. Təqva ilə doldurmağa, imanla doldurmağa çalışın. Sonra heç kəs deməsin ki, kaş mənə fürsət veriləydi, qayıdaydım həyata, eləmədiyim əməlləri edərdim. Kaş filan şey edərdim. Kaş, bu təmənnalar faydası olmayacaq. Hətta ölüm anında, Quran-ı Kərimdə, Müminin surəsində, Allah subhanahu teala xəbər verir ki, ölüm anında insana bu əcəli ki gəlir, yetişir. Deyir, ey Rəbbim, məni qaytar dünyaya. Eləmədiyim əməlləri edim. Tövbə edim. Yaxşı işlər görüm. Allah subhanahu teala deyir, xeyr, artıq geriyə yol yoxdur. Qarşıda onu bərzax həyatı gözləyir. Qiyamətə qədər bərzax həyatı. Orada necə olacaq Allah bilir. Sahabələrdən biri gəlirdir, ya Rasulullah, ən ağıllı mümin hansı mümindir? Baxın, müminlərin hamısı ağıllısıdır. Onların arasında ən ağıllıları kimlərdir? Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, ölümü tez-tez xatırlayan və ölümdən sonraki həyata hazırlıq görən. Ölümü tez-tez xatırlasaz və ölümdən sonraki həyata hazırlıq görsəz, bu həyat sizin üçün dəyərli bir şey olmayacaq. Onsuz da bu həyatın
Həyatda olanların dəyəri yoxdur Allah yanında. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, əgər dünyanın Allah yanında dəyəri olsaydı, kafirə bir qurtum su verilməzdi. Burada nə varsa hamısı dəyərsizdir Allah yanında. Hamısı. Odur ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin bu nəsiyyətini əməl edin. Bütün ləzzətlərə son qoyan ölümü tez-tez xatırlayın. Bu Peyğəmbər sallallahu aleyhi ve sellemin sözüdür. Səhih hədisdir. Bütün ləzzətlərə son qoyan ölümü tez-tez xatırlayın. Ölümü xatırlamağın nə qədər faydaları var, bilirsiniz? Nə qədər faydaları var? Bu faydalardan bir neçəsini deyəcəm sizə. Hansısa bir əməlin faydasını adam biləndə çalışır ki, o əməli eləsin. Quru-quru bir əməl haqqında işidəndə adamda həvəs olmur o əməl etməyə. Amma nəticəni biləndə adam can fəşanlıqla, böyük istəklə çalışır ki, o əməli yerinə yetirsin. İndi bir neçə faydasını deyəcəm. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, hədisdə bütün ləzzətlərə son qoyan ölümü tez-tez xatırlayın. Ölümü yada salan, bayaq dediyim hədisin davamıdır. Ölümü yada salan elə xoş güngüzaranı olan insan yoxdur ki, onu yada salanda artıq bu dünyaya könül bağlamasın. Nə qədər zəngin olursa olsun, məsələn, Osman ibn Affan radiyallahu anh, olduqca zəngin sahabə idi. Abdurrahman ibn Auf radiyallahu anh, olduqca zəngin sahabə idi. Abu Bakr radiyallahu anh, olduqca zəngin sahabə idi. Və belə zəngin sahabələr çox idi. Ancaq onların heç biri qəlbini dünyaya bağlamırdı. Qəlbi bağlıydı axirətə. Onlar yaxşı bilirdilər ki, kim qəlbini axirətə bağlayarsa Allah onu sevər, kim qəlbini dünyaya bağlayarsa o qəlb getdikcə ölər, zəifləyər. Və tam əksi, Rasulullah sallallahu aleyhi ve sellem davam edib deyir ki, eləcə də xoş güngüzaran içində olan elə kimsə yoxdur ki, ölümü xatırlasın, dünya başına dar olmasın. Sıxıntı içində olsun, ölümü xatırlasın, qəlbi rahatlaşmasın. Yəni, ölümü xatırlamaq hər tərəfli insana xeyir verir. Sıxıntı içindəsənsə, fikirləşirsən ki, ölüm gələndən sonra bu sıxıntıların artıq əhəmiyyəti qalmayacaq. Xoş gün güzaran içindəsən, fikirləşirsən ki, ölüm gələndən sonra bu kiməsə qalacaq. Demək, ölümü xatırlamaq insana hər tərəfli fayda verir. Həmçinin rəvayət edilir ki, bir nəfər gəlir, qadın Ayşə radiyallahu anhəyə qəlbinin sərtliyindən şikayət edir. Qəlb sərtliyi bilirsiniz nədir, qardaşlar? Qardaşlardan bir soruşun. Nə qədər Quran oxuyurlar, hədis oxuyurlar, ancaq gözlərinə yaş gəlmir. Qəlb sərtliyi bax odur. Sələflərdən biri gecə namazı qılır, səcdiyə gedir, ayə oxuyur, ayə Qurandan. Yaxirruna və yaxirruna lil-əzqani yəbkun və yəziduhum xuşu'a. Onlar üzü qoyulu səcdiyə gedir, ağlayır və bu ağlamaq onların imanını, təqvasını artırır. Səcdədə nə qədər dayanır, axırda özü-özünə, öz içində qınıyır özünə, deyir ki, bax, səcdə elədim, bəs hanı ağlaya bilmirəm, ağlamaq gəlmir. Özü-özünə qınıyır, fikir ver, sonra başlayır hönkür-hönkür ağlamağa. Əgər ağlamaq gəlmirsə, gözünüzə yaş gəlmirsə, bilin ki, qəlbiniz sərtləşir. Onu yumuşatmaq lazımdır. Yumuşatmağın yolunu da, təqvanı artırmağın yolunu da Ayşə radiyallahu anh həmin o qadına öyrədir. Deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem sahabələrinə belə buyurmuşdur. Qəbirləri ziyarət edin. Çünki qəbirləri ziyarət etmək qəlbləri yumuşaldır, təqvanı artırır, gözləri yaşardır. Qəbirləri ziyarət edin. Yəni, qəbirləri ziyarət etməkdə məqsəd nədir? Ölümü xatırlamaq. Ölümü xatırlamaqla da qəlbində olan təqvan artacaq, imanın artacaq. Həmçinin ölümü xatırlamaq insana
bütün pisliklerden uzak durmağı hatırladır. Ve bunun faydalarından biri de budur. İnsan ölümü hatırlayanda fikirləşir ki, bak tutaq ki kiminlə aramda bir mübahisə var. Çalışıram ki ona nəsə eləyim. Ölüm gəldi, mən ona heç nə eləyə bilmədim. Nə qazanacağam? O deyək o pis fikirlərdən çəkinir qırağa. Yəni məsələn möhtəşəm bir hədisi xatırladıram sizə. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, bir-birinə qılınc çəkən iki müsəlman yoxdur ki, elə iki müsəlman yoxdur ki, ikisi də cəhənnəmə getməsin. Sahabələr təəccüblə soruşur ki, ya Rasulullah, öldürən aydındır, zalimdir, cəhənnəmə gedir. Bəs ölən, deyir, onun niyyəti var idi onu öldürsün. Allah. Fikir verir, subhanallah. Ona görə, o pis fikirlərdən çəkindirir insanı o ölüm, ölümü xatırlamaq. Nə qədər çox ölümü xatırlasaq, bir o qədər də o bizi pis fikirlərdən çəkindirəcək. Malik ibn-i Dinar rahimahullah deyir ki, mən təəccüb edirəm o kimsəyə ki, öləcəyini yəqin bilir. Qəbirdə sorğu sualı edəcəyini yəqin bilir. Qiyamət günü Allahın üzruna çıxacağını, orada sorğu sualı ediləcəyini yəqin bilir. Lakin buna rəğmən yenə qəlbini dünyaya bağlayır. Ahirəti heç yada salmır. Deyir, bu insan həqiqətən də bədbəxtdir. İsrailiyyətdə gəlir, İsa aleyhissalamın gözəl bir sözü var. Deyir ki, ağıllı insan dəniz dalğalarının üstündə özü üçün ev tikər. Yox, orada ev dayanan deyil. Əsl evi tikməlisən, ahirətdə, o yerdə ki, orada əbədi qalacaq. Onun üçün ev tikməlisən. Ahirəti yada salan isə çox azdır. Həsənül Basri, rahiməhullah, bir gün bir dəfində iştirak edərkən yanındakı dostuna deyir ki, bax ora, o qəbirdəkinə. Səncə ona indi fürsət verilsəydi ki, dirilsin, qayıtsın həyata. Yaxşı əməllər edərdimi? Yəni, eləmədiyi yaxşı əməlləri edərdimi? Hər dəqiqəsini yaxşı əməl eləməyə sərf edərdimi? Ya dostu deyir, əlbəttə edərdim. Təəssüf ki, o geri qayıda bilməz. Amma sən özünü onun yerinə qoya bilərsən. Yəni, ölüm sənə gəlməmişdən əvvəl çalış, yaxşı əməllər edəsən. Peyğəmbər sallallahu aleyhi və səlləmin gözəl bir hədisi var. O hədislə bu nəsihətmə son verəcəm. Aziz qardaşlar. Deyir ki, Rasulullah sallallahu aleyhi və səlləm, 5 şey gələnə dək 5 şeydən istifadə edin. Xəstələnənə dək sağlamlığınızdan, məşğul olana dək boş vaxtınızdan, qocalana dək cavanlığınızdan, kasıblayana dək var dövlətinizdən, ölənə dək həyatınızdan. Allahdan istəyirəm ki, Allah subhanahu wa ta'ala bizə bu deyilənlərdən maksimum istifadə etməyi bizə nəsib eləsin. Və elə düşünmüyün ki, hər kəsə dünya nimətlərindən doğru düzgün istifadə etmək nəsib olur. Bəzən şeytan adamı elə yoldan çıxarır ki, dünya nimətləri onun tam əleyhinə olur. Tam onun əleyhinə. Onun üçün elə bir ki, şər olur o dünya nimətləri. Və o həmin o dünyada olan nimətlərdən, yəni sənin şər olduğunu bilmədiyin şərdən qorunmağın üçün Peyğəmbər sallallahu aleyhi ve sellem bizə möhtəşəm dua öyrədib. Dəfələrlə bu duanı mən dərslərin sonunda demişəm, bir daha təkrar edirəm. Hamı üçün dua edirəm. Allahümme innə nəuzu bikə min cəri su və min zəvcin tüşəyibunə qabiləl məşib və min zəvcin tüşəyibunə qabiləl məşib və min vələdin yəkun aleynə rabbə və min məlin yəkun aleynə azəbə və min xalilin məkirin aynuhu təranə və qalbuhu yaranə in rəə həsənətən dəfənəhə və idə rəə seyyətən əzəəhə. Allahım, pis qonşudan saçlarımızı vaxtsız ağardacaq həyat yoldaşlarından, bizə ağalıq edəcək övladlardan, bizi əzaba düçar edəcək dünya malından və bizi güdən
Bizə hilə quran, yaxşılığımızdan danışmayan, səhvimizi isə hər yerə yayan, hiləgər dostdan sənə sığınırıq. Subhanak Allahumma və bihamdik. Əşhədu ən lə iləhə illə ənt. Əstəğfiruka və atubu iləyik.